çınar olup bir küçede. Sağ ol Emre, sağ ol. Dedim ki bugün de biraz bir farklı başlayaq. Haftamızı tam farklı başlayaq. Başladık da. Hoş gördük, hörmətli tamaşaçılarımız. Baharın bu, belə deyək, qədəmlərini, o mübarək qədəmlərini yenicə qoymuş həftəmizdə xoş gördük hər birinizi. Bizə uzaq-yaxın məsafələrdən baxan bütün izləyicilərimizin hər birini salamlayıram. Və deyirəm, müqəddəs Ramazan aydır, 11 ayın sultanı olan Ramazan ayını yaşayırıq və oruç tutanlar, niyyət edənlər, Allah təala bütün oruç niyyətlərinizi qəbul eləsin. Bunu arzulayıram. Və inanın ki, iftar sürəsində də arzulayıram. Mən də illərdir ki, o oruç tutanlar sırasındayım. Belə, demək, balaca bir məlumat verim sponsorlarımız haqqında, tamaşaçılarımıza. Hal-hazırda bizə baxırsınız, Milan VIP Hospitalın baş sponsorluğu, Agromal Özbəkistan məhsullarının xüsusi sponsorluğu, Mətin Addım Rehabilitasiya Mərkəzinin, Mirvari Xalı Xalça Yuma Şirkətinin, Marsavit Vitamin və Mineral Kompleksinin, Doktor Seyfəddin Klinikasının sponsorluqları ilə bizi canlı-canlı izləyirsiniz. Bu arada da hörmətli tamaşaçılarımız Mətin Addım Təhsil Mərkəzindən bugün Vüsal bəy yenə bizimlə bərabər olacaq. Bilirsiniz ki, narkotik maddələrdən asılı, spirtli içkilərdən asılı vəziyyətdə qalan insanlar var ki, biz keçən həftədə Səidə xanım Dadaşova burada efirimizdə olanda danışdıq. Nə qədər insanlarımız var ki, sözün əsr mənasında əziyyət çəkirlər və həm ailələrinə, həm ətraflarına bu narkotik vasitələrlə zərbə vururlar, ziyan vururlar, sağlıqlarını düşünmürlər. Yəni, bu cür insanlar varsa, varsa yox, ümumiyyətcə, bu narkomaniya bütün bəşəriyyətin bəlasıdır. Burada gizlədiləsi bir şey yoxdur. Əgər ki, varsa aranızda narkotik vasitələrdən asılı vəziyyətdə qalıb da, o canı ilə əlləşən, heç bir şəkildə narkotikadan uzaqlaşa bilməyən varsa, mütləq aşağıdakı telefonlarla əlaqə saxlasınlar.
bir addım atsınlar bize tərəf ve biz onlara tərəf neçə addım atılacaqsa onu özleri orada müalicə alandan sonra görəcəklər. Görəcəklər ki, doğrudan da büyük bir yanlış yolun içərisindədirlər. Mən özüm də orada oldum. Daha doğrusu tez-tez oluram o narkoloji, mətən adım narkologiya deməli rehabilitasiya mərkəzində. Mükəmməl şəraiti var. Yeməyi, içməyi, yatağı, hər bir şərait yaradılıbdır ki, vallahi çoxsunun evində o şərait yoxdur. Bu qədər də deyim. Dəvət eləyim elə mətin adını, hə? Sonra Fərhad... hələ ki, biz Vüsal bəyi dəvət eləyək, mətin adım rehabilitasiya mərkəzinə. Vüsal, xoş gəlmişsən. Artıq bir alışkanlıq yaradı. Necəsən, nə var, nə yox? Rəziyyət necədir? Yaxşısınız? Buyur, əyləş buradan elə, Vüsal. Bugün burada əyləşirik. Nə gözəl. Bilirsən, niyə görə orada əyləşmirəm? Əyləş, rahat əyləş. Orada da əyləşirlər, narahat olma, divan sənindir bir günlər. Çox sağ olun. Orada əyləşirik, indi oruç tutmuşuq da. Bir də görürsən, adam nəfsi çəkir, nəsəsi sızlayır. Adam çaşa bilir, o günlər çaşıb, nəyi dayalı qoydum ağzıma. Sonra dedi, ay, oruçdan tez çıxartdı. Belə deyim, inanırım ki, Samir, bu verilişdə də fikirləşirdim ki, Samirə deyəcəm ki, o divanda oturaq. Durdan. Sınətdən bir gün özü. Durdan demişdi. Necəsən, vəziyyət necədir? Yaxşı olasın. Rehabilitasiya mərkəzinin vəziyyət necədir? Şükür, hər şey qaydasındadır. Qaydasındadır. Bəli. Uşaqlar sağalırlar, özlə sürətlə sağalırlar. Maşallah olsun. Allah köməkiniz olsun. Gəldim. Sizə əlinizdən gələn mənəvi dəstəyinizi göstərdiyiniz üçün minnətdaram sizə. Aşıq mübarizlə getmişdim. Bəli. Mübariz elə ağız açıq qalmışdı orada. Gördün nə inədi? Danışıram Mübariz məlum. Çox yaxşı oğlandı. Mübariz mənim ailə dostumdur. O bir adamla dostluq elədisə, bəs salam. Allah razı olsun. İnşallah, yaxşı olar hər şey. Bizim bir nəğməli qonağımız da var. Aşıq Fərhad Tufan bizdən bərabərdir. Əziz tamaşaçılarımız. Emin hələ ifasını verməyək, qoy elə Fərhad gəlsin, əyləşsin. Fərhad, gəl. Hər vaxtın xeyri olsun. Sazı buradadır. Salam, hər vaxtınız xeyir olsun. Salam, necəsən? Salam, buyurun, salam, xoş gəldiniz. Xoş gördük. Necəsən, nə var? Əla, bayramınız da mübarək olsun. Hər kəsin bayramını təbrik edirəm. Necə keçirdin bayramı? Əla, rayonda idim, elə ki, atam ilə getmişdim, rayona getdim. Sonra da bir iki gün deyilə Quba tərəfdə oldum, belə, şükür, yaxşı. Bayram elə bil ki, rayonda daha maraqlı olur. Valideynlərimin yanında, hə, Allah bütün valideynlərin canını sağ eləsin, keçənlərə rəhmət. İndi onlar gəlmirlər əslində bura, özün bilirsən də, nə edirik, gəl burada qalmırlar, elə rayonda qalırlar. Biz də elə bütün qardaşlar yığıldıq ora. Ata ocağına yığıldıq, çox gözəl də keçdi. Papaq filan atırlar rayonda da. Əslində yox, mən görmədim, papaq atan görmədim. Nəsə sözün, bəlkə də oldu, mən... Kötəsinlar papaq. Valla, mən sözünüzü görmədim onu. Müəllimə rast gəlməyibdir. Biz rast gəlməmişəm, çünki evdə olmadım axı, bir-iki saat olana sonra bir yer vardı, ora getdik. Ancaq əslində papağı axırıncı çərşənbədə atırlar da. Mən çərşənbədən bir gün sonra getdim. Bizdə yox, çərşənbədə atırlar. Deməli, kim bizə papağı atırsa, hürmətli tamaşaçılarımız, mənim evdə balaca bir it saxlayıram, itim var. Kim papağı atırsa, papağı götürürük. İt necə hücum eləyirsə o papağı atanlara. Gəlib papaqlarını aparırlar. Papaq atmağa peşman olur. Yox, papaqlarını aparmırlar. Dolu-dolu qalıb orada. Deyirəm, ay Allah, kimdə? Necə papaq çoxdur? Sən yaxşı bilirsən də, papağı doldurub biti qoymuşsan böyrünə. Yox, onlar hissiyatlılar, iyi bilirlər. Bilirlər, adam gəlir. Elə gətirib papağı atmağına, bir də gördüm piləgəndən qaçdılar, getdilər. Papaqları da götürmək. Hə, götürmürlər. Bilirlər, mən kömək. Onda sizdə çoxlu papaq olar bu. Vermişəm uşaqları, hamısını aparıb qaytarıblar həyətdə. Gəlib götürmürlər qorxularından. Yaqub bilir də, neynir o, ilə gələk. Ümumiyyətlə, bayramda elə gülməli hadisələr olur. Mən, bibim qızlar o vaxt qapı güdürlər, qızlar o vaxt. Yaşar bilə-bilə ki, qızlar qapını güdür, indi yaxşı söz işləyirlər. Yaşar evin içində qayıtsa ki, qalacaq evdə görəsən, hamısı qalacaq evdə. Ya, elə xoş xatirələr olur ümumiyyətlə bayramda. Əsələn, qismət olmadı. Mən şeydə, tonqaldan da tullana bilmədim. Tullana bildiniz tonqaldan. Mən tullanmadım bu il, yox. Bizim mərkəzə həyətdə yanıb. Hə, sizdə var da. Mən tullana bilmədim. Uşaqlar hamısı. Maşallah, siz də güzəl keçirdiniz. Əlbəttə. Biz gəldik, gördük, maşallah. Qoyun kəsilmişdi. Bayramla əlaqədər, biz o video materialımız var idi.
Elə o ərəfiyə düşdü. Ona görə əməkdaşlarımız hamısı istirahət edirlər. Hazırlayacağıq bu həftə. Deməli, qoyun kəsdik, kabab, belə çox maraqlı, ansambl, musiqiçilər. Elə həm ticarət, həm ziyarət olur. Mənə desəydiniz, mən də gələrdim. Mən bilməmişim. Çox gözəl bir bayram keçirdik həqiqi mənada. Yəni, uşaqlar da yəni. Sevindirək. Mən paylaşmışam TikTok səhifəmdə. İzləməsi də bayağı yaxşıdır. Çünki bir sən necədir, Samir mənim. Ayıq həyatda, ayıq başına, onlar deyim ki, yəni 10 il, 15 ilin orada istifadə eləyəni var. Yəni həyatında o 10 ilin, 15 ilin ayıq başına bayram nə olduğunu hiss eləmir, keçirə bilmir. Amma biz onu orada təşkil elədik, həqiqətən onlar bir dəfə də həyata tutundular ki, biz yaşamaq lazımdır. Sən demə bayram beləymiş. Biz lazımlı insanıq bu həyatda. Fərhad ilə danışmışkən keçən dəfə də sağ olsun, meçən qonaqlarımız hamısı ağızda olsa danışırlar və oranı görmək istəyirlər. Bizim də ətrafımızda, yəni cəmaatla ünsiyyətdə olduğumuza görə, toyda, bayramda, məsəl üçün insanlar... El arasında. Hə, el arasında olduğumuza görə çox görürük. Bir də görürük, məsəl üçün, ağıllı başlı bir ailənin övladı qoşulub narkotikaya. Görürsən, tanımırsan onu. Allah göstərməsin. Mənə bu yaxınlarda rayonlarımızın birində bir adam görsətdilər. Dedim, ola bilməz ki, bu ola. Yəni, mən onu görmüşdüm, çox belə... Yaraşıqlı bir gənc idi. Bir günə düşüb, olub bir skelet, bir dənə qalıb gözləri. Dəhşətli bir vəziyyətə də. Və mən müraciət eləmişəm, söyləmirəm hansı rayondan ki, onları yerləşdirsən. Kəndlərə yayılır, Fərhad, xəbərin var. Bilirəm, bilirəm. Elə bir bəladı Allah göstərməsin. Allah qardaşımıza da ümumiyyətlə bu mərkəzə də kömək olsun. Sağ olsunlar ki, həqiqətən... Bu dünyada ən böyük elə bir savabın biri də odur ki, yolunu azmış insanı öz həyatına qaytarmaq çox çətin də olsa şərəfli bir peşədir. Şərəfli olsa bir mümkündür. Mümkündür, mümkündür. Çox çətin. Mən biz də görürük indi el arasında bayaq qeyd elədim. Elə insanların övladlarını məsələn görürsən ki, deyirsən məsələn illərdir zəhmətlə, əziyyətlə böyüdüb boya başa çatdırır. Sonra görürsən ki, övladı elə bir addım atır, elə bir yola düşür ki, adamın ürəyi parçalanır. Allah kömək olsun hər kəsə. İnşallah, bax, yenə deyirəm, qeyd elədiyim kimi, sağ olsunlar ki, kömək edirlər, müraciət eləsinlər ümumiyyətlə, yolu var, bu şeyin yolu var, geri qaytarmağın yolu var. Olur elə bilirlər ki, onlar sağala bilməzlər, artıq uçurumdadırlar, heç vaxt sağalmayacaqlar, o narkotikadan istifadə edənlər. Belə, amma bu bir xəstəlikdir. Malicəsi mükəmməldir. Deyir ki, elə bil ki, belə bir şey istifadə eləməmsən. O dərəcədə sağalarsınız. Ümumiyyətlə, bu sənət camiyəsində də, daha çox musiqiçilər arasında da, nə qədər musiqiçilər oldu ki, məhz bu şeylərdən dünyalarını dəyişir. Qurbanı oldular bu şeyin. Həqiqətən, dünya boyda sənəti olan musiqiçilər belə bu şeyin düşkünü oldular. Qazandıqlarının nə binləri oldu, nə bərəkətləri oldu, kaşkı olmayıdılar. Kaşkı olmayıdılar. Baxırsan, sənətkardılar, amma o sənətkarlıqlar... Yəni, sözün həqiqi mənasında sənətkardılar. Bu, sadəcə gedib düşürlər bu ölümün caynağına, oradan qurtula bilmirlər. Amma buradan da qurtulmaq çox asan bir məsələdir. Bəli, bəli. Nömrəni görürsünüz, rehabilitasiya mərkəzi ilə rahat əlaqə saxlaya bilərsiniz. Biz belirəyək, emin. Fərhaddan ifa təqdim edək birbaşa ayrılıq reklam bloku. Üç dənə yeni ifa gətirmişəm inşallah, ilk dəfədir. Tamam, buyur Fərhad, sazını götür, Allah bərəkət versin. Amin, amin.
davam edirik, hörmətli tamaşaçılarımız. Bu arada xatırladıram ki, Aşıq Fərhad Tufan, təşəkkür edirəm gözəl papuru üçün. Çox sağ ol. Yeni yazdım sana. Bəli. Məşəm, biləm ki, bugün efirə gətirdiyim musiqilər namısı yenidir. Yenidir, heç bir yerdə ifa eləməmişəm. Heç bir kanalda getmədim. İlk dəfədir. 3 dənə hanım var. Fərhad, artıq ansambl kimi heç bir verilişdə oturmursunuz da, hə? Demək olar ki, yox. Yox, ümumiyyətlə yox. Vaxt baxımından bir də ansamblın gəlməyə, getməyə, bir balaca özüm stresə düşürəm, əziyyət çəkirəm. Çox çətinlik çəkirəm. Xəsarətdir, hərə bir dərədən gəlir, biri evdən gəlir, biri kənddən gəlir, biri rayondan gəlir. Məsələn, səyyad salamlayıram qardaşlar qrupumu buradan, ansamblın hər birini ayrıqda salamlayıram. Məsələn, səyyad musiqi məktəbində dərs deyir Sabirabad rayonunda, təsir verir. Məktəbdən çıxa bilmir, indi bilirsiniz də təhsil elədi ki, gərək təhsili davam edir. Yəni, bu şeylər mani olur efirə. Məsəl üçün, hə, Yaşar buradadır, indi olar belə. Zaur burada, Yaşar burada, ancaq 2-3 nəfərlə də düzənir. Həmişə belə deyək də, ansambl şəklində çıxmışam deyin. İstədiyim odur ki, belə təksis ola. İnşallah gələn efirə ansamblla gələcəm, canlı ifalarla gələcəm. Mən əslində bugün gözləyirdim. Əslində bu mahnılarım yeni mahnılar var idi deyin. 3 dənə yeni mahnım təzə yazdırmışam deyin. Dedim qoy bunları bir inşallah getsin. İnşallah ancaq canlı gələn efirdə söz verirəm ki, canlı ansamblla gələcəyik. Nə zaman istəsəniz gəlin. İnşallah. Deməli, hörmətli tamaşaçılar, reabilitasiya, bilirsiniz, o qədər bir həssas mövzudur ki, baxın, narkotikadan əziyyət çəkənlər ən qədər istər ölkəmizdə, istər ölkə xaricində. Spirtli içki düşkünləri var ki, deyir ki, araq olmadan yata bilmirəm, dura bilmirəm. Həyatının bir devizinə çevrilib. Gecə içki içir, səhər içki içir. Günün istənilən saatında, yəni bu adam spirtli içkiyə qarşı bir sevgi yaradıb da içində. Amma bilmir ki, onun həyatına o spirtli içki son qoyacaq. Və biz reabilitasiya mərkəzində olanda elə orada o spirtli içki düşkünlərində gördüm. Sağalıblar, maşallah olsunlar. Ha, biri kebab çəkirdi. Bir içəridə nə bilim yemək hazırlayırdı. Elə sevindim ki, onları görüb elə ki. Baxışları da artıb. Baxışları da dəyişib. Bilirsiniz, lazımlı bir insan olduqlarını dərk eləyiblər. Bax, ən gözəli budur. Və onlar elə bilirsən ki, çoxsu bilərəkdən narkotikadan istifadə eləyib. Çoxsu da bilməyərəkdən. Əşi, bir dəfə dadına baxım, heç nə olası deyil bir dəfə ilə. Qonaq eləyirlər də kimsələr onları bu şeyə salmaq üçün və sonradakı yığıb-yığışdırmaq qeyri-mümkün olur. Biri ilə, pasiyentimizin biri ilə söhbət edirəm, fərdi söhbətimiz. Deyir, artıq mən illərdir ki, bu 4 fəslin heç birini hiss eləyə bilmirdim. Amma bugünkü günü mən yayın gəldiyini hiss eləyirəm. Gör, deyir, mən nə qədər özümü məhrum eləmişdim bu gözəl şeylərdən. Havanın, deyir, o iyisini hiss edə bilirəm. Vay vay, ona hansı təzə gəlib yəqin o pasiyent? Yox, bir neçə müddət, neçə bir 2-3 aydır ki, bizim mərkəzimizdədir. Artıq onun hissləri oyanıb. O ölmüş, donmuş, koma vəziyyətində olan hissləri artıq baş qaldırır. Həyata baxışı dəyişib bəli. Artıq. Biz keçən dəfə ki, deməli, o 15 yaşından narkotik maddə istifadə edən bir gəncimiz 15 yaşından deməli, reabilitasiya mərkəzində sağalıb, adı nə idi onun, Aksafadan olan oğlanın? Fərhad deyirsiniz? Yox, Fərhad yox, uşağı da olub, təzə. Ha, Camal. Camal. 15 yaşından narkotik vasitələrdən istifadə edib, dəfələrlə cəza çəkmə məhsələrinə düşüb. Deyir dayı, Samir, aburdan hayadan düşmüşdüm. Oğurluq, evdən oğurluq, çöldən oğurluq. Məcburiyyətdən oldu ondan sonra. Yəni, amma indi bugün çox şükürlər olsun. Sağalıb, ümumiyyətcə deyir ki, çönüb arxaya baxanda gülürəm ki, ay Allah, mən özümü nə günə salmışam. İndi bugün övladı da olub, anası o günlər orada qurban kəsib. Biz getmişdik ora, elə Novruz bayramı ərəfəsində idi. Deyəsən, çərşənbə axşamı idi, səhvələmirəmsə. Qurban kəsib ki, övladının övladı olub, onları nənə baba eləyibdir. Bir cəsarətli gəncimizi, ümumiyyətcən ondan da müsahibə almışam, gələn verilişlərimizdə təqdim eləyəcəm. Əlamətləri necədir narkotik vasitə istifadə eləyənləri? Bir yanımızda, yörəmizdə olanda hansı əlamətlərdən tutaq ki, bu belə pis çıxmasın, narkomandı?
belə deyim də Sami bəy. Ümumiyyətlə narkotik istifadə eləməyə başlayan insan ilk növbədə mənliyini itirir. Bu dəyərlər kim var, insani dəyərlər, onlar başlayır yox olmağa, bərbat bir vəziyyətə düşməyə. İradəsini itirir. İradəsini itirib başlayır yalanlarla, aldatmalarla, davranışlarında. Yəni çox şeylərdən hiss eləmək olur ki, yəni bu insanda normal deyil. Yalanın biri bir qəfiy olur da, yəni. Elə bir yalan danışsın ki, kənardan durub özü danışdığı yalana özü inansın. Ki, bunu mən danışdım. Özü özünü inandıracaq dərəcədə yalan danışmaq qabiliyyətinə malikdir. Yəni o cür xəstəliyin əlamətidir də, hə? Çünki onu o maddəni əldə eləməsi üçün və o maddiyə pul tapması üçün o insan bütün yolları əl atır. Əl atır və elə bir ki, bir dənə bu insan da bilirsiniz necədir, başqa bir istedad sahibdir də yəni. Yəni özündən elə bir fantaziya, elə bir şeylər çıxardır ki, baxırsan ki, qarşındakı insan inanmamağı mümkün deyil. Mümkün deyil də inanmamağı. Mümkün deyil, hə? Mümkün deyil ki, yəni sən ona inanmayasan. Mənə də rast gəlib, elə insanlar rast gəlib. Gördüm narkotikanın gözünə bax. Rast gəlib, həyatda qarşımıza çıxır da görürsən. Danışığından, danışan kimi bir, ikinci kəlmədən bilirsən ki, bu nəyə artıq onunla məşğıldır. Biz də insanlarla bir yerdə ünsiyyətdə yaradır. Sən neyirsən bəs o zaman? Neyirsən? Deyirəm ki, sən düz deyirsən. Mənə deyim ona. O zaten mən başqa nə deyə bilərəm ki? Elə danışır, məsəl üçün, danışıqlarından görürsən ki, həqiqətən də Üstad qardaşım gedir, özün özə deyirsən ki, ya mən buna inanmayayım, neyiniyim, gör nə qədər danışır. Bir də belə bir xəsiyyətə malikdir ki, musiqiçi olsun yanlarında musiqiçi olacaq, profesor olsun yanlarında profesor olacaq, molla olsun yanlarında molla olacaq. Yəni, hər adamın öz dilində danışmağı bacarırlar. Aparıcı olacaq yanında, bu da aparıcı olacaq. Yəni, hər bir sahədə bu insan sənə xəbər verəcək də, yəni, bu dərəcədə. Vay, vay, vay. Allah hər birinizin köməyi olsun, hər bir kəsin, hər bir bu maddədən istifadə eləyən, belə deyək də, bu xəstəliyə özünü bilmədən, bilərəkdən salan gənclərimizə Allah kömək olsun və Allah da da kömək olur. Mən oraya bir teysin mərkəzindən gedib orada yüzlərlə insanları görəndə, elə sevinirəm, deyirəm ki, ay Allah, bunlar nə qədər çox istəmirsən ki, bunların ürəyinə o sağalma istəyini, sağalmaq istəyirəm sevgisini salmışsan və bunlar bugün burada sağalırlar. Bunun özünə gözəldir. Varsa övladlarınızda, qohumlarınızda, ətrafınızda, iş yoldaşlarınızda narkotikadan asılı vəziyyətdə qalanlar, onları göndərin. Gəlsinlər, müalicə alsınlar reabilitasiya mərkəzində, yüksək səviyyədə şəraiti olan bir mərkəzdir. Bizim şifahi məlumatın vaxtıdır. İzləyək, davam edəcəyik. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Bugün Milan VIP Hospital aparatlarla, müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Mətn addım reabilitasiya mərkəzindən danışmaq istəyirəm sizə. Bilirsiniz, bugün cəmiyyətimizdə narkotik vasitələrdən və spirtli içkilərdən asılı olan insanlarımızın sayı günbəgün çoxalır. Bu sayı azaltmaq üçün mən buradan müraciət edirəm ki, hörmətli narkotik vasitələrin düşkünləri mütləq reabilitasiya mərkəzinə gəlin. Mətn addım reabilitasiya mərkəzi sizin sağlamlığınızı tam bərpa edir. Aqromal Özbəyistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəyistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini gözləyir. Burada kilo ilə pal-paltarlarla yalaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur.
artık havalar istiləndisə, bu deməkdir ki, evdə təmizliyə start verməyin vaxtı zamanıdır. Xalça palazlarınızı, pərdə tüllərinizi, evdəki yumuşaq mebellərinizi Mirvari Xalı Xalça Yuma şirkətinə həval edin. Bu arada burada qiymətlər son dərəcədə aşağıdır. Tək nəfərlik yorğanlar 30-35 manata yuyulur, divan kreslolar isə cəmi cümlətanı 40 manata elə evinizin içindəcə yuyulur, qurudulur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, Marsavit hər növ avtominozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurğulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Hörmətli tamaşaçılarımız, Doktor Seyfəddin Klinikasından danışmaq istəyirəm. Doktor Seyfəddin Klinikası təbii üsullarla müalicənin tam ünvanıdır. Dırnaqdan saça qədər bütün xəstəliklərinizlə bağlı tam təbii, dava dərmansız müalicə qəbul etmək istəyirsinizsə, gəlin Xətai rayonunda Həzi Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin Klinikasına. Təşəkkürlər. Davam edirik, hörmətli tamaşaçılarımız. Deməli, bizim bir gəncimiz var. Əslində, mən hər zaman insanları marifləndirmək üçün, bilirsiniz ki, nə şov xatirinə, nə bilim, proqramımızın reytinginə görə, mən bu şeylərdən uzaq adamam. Hər şeyin reallığını olduğu kimi görsətməyi çox sevirəm. Çünki insanları aldatmaq, insanlara yalan yanlış məlumat vermək heç də xoş bir şey deyil. Və bu proqramda biz həftədə bir dəfə də olsa Vüsal bəylə insanları niyə görə mən görüşdürürəm? Görüşdürürəm ki, o gözü yaşlı qalan analar var, gözü yaşlı qalan atalar var, evdə həyat yoldaşları var, övladları var ki, çox pis bir vəziyyətdədirlər, çox pis bir durumdadırlar. Ailənin, belə deyək də, içərisində bir nəfərin narkoman olması, narkotikdən asılı bir vəziyyətdə qalması həm cəmiyyətimizdə yaxşı qarşılanmır, həm qohum, əqraba, dost, tanış içərisində elələri var, məsələn, yaşadıqları kənddə, rayonda. Kim istəyər ki, belə bir çıxmasın, adı narkoman kimi hallansın? Amma əgər düşmüsünüzsə bu yola və bugün özünüzdə o cəsarətli addım tapıb gəlib rehabilitasiya mərkəzində sağalırsınızsa, bu çox gözəl bir şeydir. Bax, buradan biz ən azından hər proqramda 5 nəfəri, 3 nəfəri, 10 nəfəri, 1 nəfəri bu yoldan çəkindirə biliriksə, demək ki, bu bizim uğurumuzdur, bu bizim qazancımızdır, bu bizim atdığımız bir əməli salih addımdır, həqiqətən. Demək, bir gəncimiz də biz keçən dəfə bura dəvət elədik, yadınızdadırsa, deməli, Fərhad adında bir gənc dəvət eləmişdim bura. O bir hekayəsini danışdı bizə, bir həyat hekayəsini danışdı bizə. Çox da üzüldüm. Və söylədi ki, qardaşım da mənlə bərabər, deməli, narkotik vasitələrdən istifadə edib. Bugün şükür Allaha, sağalıblar. Ümumiyyətcə, tamamilə bu şeyi, hətta Fərhad keçən dəfə mənə danışır, deyir ki, deyir, nə bilim, bir istədiyim qız var idi, sevdiyim, deyirəm ki, bəs indi, deyir, yox, hər şeyi keçmişdə nə varsa silmişəm, atmışam, istəmirəm. O şeylərin bir də heç kimi görmək istəmirəm, istəyirəm, hər şey təz olsun həyatımda, yeni insanlar, yeni simalar, hə, deyir ki, istəmirəm, köhnədən nə qalıbsa görmək istəmirəm, baxın, görün, insan nə qədər Dəyişilibdir. Bu da sağ olsun Vüsal müəllimin sayəsindədir. Deməli, Fərhadın qardaşı, Fərhad keçən dəfə sən adaşın idi. Bu dəfə də mənim adaşım Samir. Buradadır. Samir, gəl, zəhmət olmaz. Fərhadın qardaşı Samir olar da. Necəsən, Samir? Nə var, nə yaxşı? Buyur, əyləşin. Salam, salam.
Sabir neçə yaşın var? 28 yaşım var. 28 yaşım var. Evet. 28 yaşım var. Subaysan da. Evet, subay. Sən hansı bölgəmizdən sən? Kürdəmir rayonu. Kürdəmir rayonu hansı kəndi? Molla Kənd kəndi. Kürdəmir rayonu. İmişliyə gedən yolda. Molla Kənd kəndi. Fərhat heç olub rayonunuzda toyda? Görürsən nələrdə? Yox. Kürdəmirdə çox olmuş. Arada bir gedərəm rayonu, böyle tez-tez. Samir, 28 yaşım var da. Ve keçen defa kardeşim danıştı ki, o əskərlikdən gələndə anan dünyasını dəyişib. Hala, onun 4 günü qalmışdı əskərlik qurtarmasına, təxrizlənməsinə. Samir, onda sən artıq narkotikadan istifadə edirdin? Onda bir, anan dünyasını? Başlamışdım istifadə edirdim. Harca bir il idi, il yarım idi, istifadə edirdim narkotikdən. İl yarım idi, istifadə edirdin. Ha, anan bilirdi, bilmirdi. Təxmini hiss eləmişdi belə, istifadə edirən narkotik. Baş müalicə elətdirmək istəyirdi, fikri də var idi. Baş elə oldu ki, almadı, dünyasını dəyişdi. Müalicə elətdirmək fikri var idi. Var idi. Sənə deyirdi, boynuva almırdın, hə? Hə, deyirdi. Məsələn, nədən şübhələnmişdi? Tez-tez pul istəmək, evə gec-gec gəlmək, bir şey ki, atam da mənə xaricdə işləyib, evdə olmurdu. Yani, ana... Xaricə ölkədə çalışırdı. Hə. İndi o ata mövzusuna da birazdan keçəcəm. Allah elə atava da, anava da rəhmət eləsin. Məsələn, heç evdən uğurluq eləyirdin, məsələn, anam deyirdi ki, bura pul qoymuşdum, hanı? Burada nə bilim, filan şeyin vardı, hanı? Bir şeylərdən üstü açıldı. Təzə başlarda eləmirdim, iç vaxtlarda. İnanırdılar, inan etibar var idi, güvən var idi, pul verirdilər, eləyirdilər. Bir vaxtdan sonra başladım mən uğurluqlar da eləməyə, yaranda danışmağa, kaşroqundan pul doğramağa, hər şey. O da axtara-axtara qalırdı, rəhmətlik. Allah qərar edir. Bilirdi, istifadə edirəm, çarəsiz qalırdı. Göz yumurdu ki, ev yox. Qoy ki, başqasından uğurluq eləməkdən sev yox, mənim kaşroqumdan uğurluq eləsin. Deyir, başqasından uğurluyana qədər elə yenə də ana ürəyi. Samir bəy, bunu qeyd edim, o bayaq qeyd edirsiniz ki, valideyn bilirdi, hiss eləyirdi. Valideyn ümumiyyətcə hiss eləyir. İlk növbədə ana. Hiss eləyir, sadəcə ana öz övladına onu yaraşdıra bilmir. Çünki inana bilmir ki, mənim verdiyim, böyüklüyüm, tərbiyə elədiyim uşaq mümkün günü narkotik istifadə edir. Nə də açıb aşkar deyə bilmir, başqa yerdə utandığından ki, başqalar da bilər. Bir valideyn həqiqi mənada qəbul eləmək çox çətin bir prosesdir. Yəni onu bu günlərim hə, bildi, qəbul eləsən, xeylə bir şey yoxdur. Sanırım, mənim maraqlıdır. Neçə yaşına başladın? Vardı bir 17, 16... 16-17 yaşında başladın. Necə başladın? Kim dedi, məsəl üçün, narkotik istifadə eləyək? Məhəllədə dostum vardı, elə bir. Onlar biraz maraqlıydı. Kriminal həyatı, gecə həyatı, beləmsi şeylərə. Məhəllədə, yaşadığınız məhəllədə istifadəçilər var idi. Küçə uşağı deyirlər də onlara. Mənə də evdə, həqiqi mənə də inanırlar ki, Samir elə şey... Onlarla bax, onlar səndən dostluq eləmək istədilər, sən onlarla. Onlar məndən dostluq eləmək istədilər. Bir dəfə, iki dəfə səni qonaq elədilər. Bir dəfə elə bir oturmuşuq, bir çay süfrəsidir, çay içirik şəhərdə. Çıxartdılar ki, bəs götürsən də istifadə edirəm. Mən də bilmirəm nədir, nə olan şeydir, adım bilmədən götürdüm, istifadə elədim. Bir başladı vərdiş anlamına, davamlı. Bir də baxdım ki, bir gün evdə yay vaxtıdır, uzanmışam, giymişəm qalın qutqa, nəmi üstünə yorulan ədyal, bilmirəm nə olan şeydir. Can ağrısı. Ağrının içindəyim. Artıq orqanizmin narkotiki tələb eləməyə başlayıb. Neçə dəfədən sonra? İki istifadədən, üç istifadədən sonra başlayır ağrımağa can. Can ağrıyır, onu istəyir. Can ağrıyır. Həmən vaxtı bilmirdim mənim canım onu istəyir, bədənim o narkotik tələb eləyir. Elə bilirdim ki, ağrı xəstələnmişəm, ağrıyır canım dostum. Bu vaxtı məhliyə çıxıram, dostumla rastlaşıram. Deyirəm ki, hal vəziyyət beləncikdir, ölürəm. Yayın günündə putqada üstündən yorğun ədəl ötmüşəm ki, qriflənmişəm elə bir. Ay, soğuk xəstələnmiş. O da mənə deyir ki, bəs pulum var, deyirəm ki, var. Yani, deyir, gəl edək mənimlə, mən sənə sağalacam. Gedirik, görürəm ki, istifadə edirik, başlayıram özümə gəlməyə, təzədən düzəlir, bütün ağrım, acım, oluram qəşəng. İstifadə eləyəndə olursan əla, istifadə eləyəndə təzədən... ağrılarım başlayır. Bəli, başlayır özə çox pis ağrılar. Kəskin ağrılar. Bir şey ki, elə ağrıyırsan ki, yəni insanın gözünü heç nə görsənmir. Bir dənə qabağından narkotikdir, bir dənə sən
Qabağa kim çıxır, hamısını dağda gedib onu götürməlisən, istifadə eləməlisən. Ana, ata, qardaş, bacı, heç sən gözə görüşəmirsən. Demək, Samir, mən doğrudan səni alqışlayıram. Baxın, nəyə görə alqışlayıram, əziz tamaşaçılarımız. Mən Samirdən dönə-dönə soruşdum, bəyək də soruşdum, o günləri də. Vüsal bəy, mən heç vaxt heç kimi bura məcbur gətirmirəm və istəmirəm də. Amma Samir və bura gələn gənclərimizin əksəriyyəti, bura bilirsiniz niyə görə gəlirlər, niyə görə? Fikirləşirsiniz ki, məsələn, bu nə yaxşı çıxıb efirdə bu şeyləri danışır. Yəni də gizlədə də bilərdim, artıq sağalıb da bu, sağalıb normal həyatındadır. Bilirsiniz niyə çıxırlar bunlar efirə? Bunlar yanıblar vaxtında. Deyir, bugün cəmiyyətimizdə o narkotikiyə gedən uşaqlar var, ha. Qoy çıxaq, onlar bizi görsünlər ki, biz o yolları keçmişik, biz o yollardan gəlmişik, bugün sağalmışıq, siz eləməyin. Çəkinin, başına gələn başmaqçı olun. Hə, yəni ona görə gəlib, ha, bunlar qəhrəmanlardır, həqiqətən. Gəlirlər, cəsarət tapırlar, deyirlər ki, qoy mən çıxım efirə, mən eləmişəm, yeri gənə deyər nəyəmə lazımdır, şey, sağalmışam, qoy çıxım gedim. Biri bilir, beşi bilir, 15-i bilmir, məsəl üçün də. Amma çıxırlar ki, qoyun sağalsınlar. Bütün ailəsi dağılıb, bütün həyata dağılıb insanın. Da bundan artıq nə olası? Anası dünyasını dəyişib. Bugün o imkan yoxdur, gedib anasına yalvarsın ki, ay ana, mən bağışla, bir qələt eləmişəm, bir səhv eləmişəm. Təsəvvür elə ki, atası gedib ev satıb, Fərhad, ata gedib ev satıb. Pulun götürüb gəlir Bakıya ki, övladların rehabilitasiya mərkəzinə yerləşdirsin. Bunları sağalsın, yolda ata gəlib Bakıya çata bilmir, qəzaya düşür, ölür. Allah bilir, nə stres keçirdi, nə keçirdi, nə həyəcan keçirdi. Yolda da şey, ata avtomobil qəzasında dünyasını dəyişir. Allah rəhmət eləsin. Təsəvvür elə. Bir Samir, bugün kimdir sizin yanınızdakı, arxanızda? Xalam var, bir dənə. O bizə... Bir dənə, demək, xalandır da əsas sizə dayaq olan, dəstək olan. Dayan var idi. Hamısı var Allah, şükür Allah canlarını sağlasın, Allah köməklər olsun. Amma heç kim əl uzatmadı sizi burdan çıxartmağa? Yox, uzatmadı. Çünki biz siz nəzərdə, Sami, bu uşaqların həyat hikayəsini hamısını mən bilirəm, xəbər məlumatım var. Bu uşaqların o cəhənnəmdə yaşadığı müddətdə bu uşaqlar heç kim əl atmadı. Əl atmadı? Heç kim əl atmadı. Bu uşaqların bir dənə kasıb bir xalası var. Allah can sağlığı versin. O xalaba təşəkkür edirəm. Bizə müraciət elədi, mənə şəxsən müraciət elədi və belə təkəbbürlü çıxmasın, əstəğfurullah. Mən aldım qardaşları, iki qardaşı yanıma. Bacının balaları da, xala ilə insanın anası deməkdir. Bacı dünyanı dəyişib, xala ilə məlumdən iynəsin. Bugünkü gündə mənim yanımdadırlar, yəni axıra kimi onları dəstəyəm. Siz də o xalanızı bilirsiniz, övladları var onun, ailəsi var. Var. Siz də o xalanızı bilirsiniz, nə etməlisiniz? Bax, inşallah hər şey bitdikdən sonra ona əsil övladlıq eləməlisiniz o xalanıza. Həqiqətən, göydə Allah, yerdə o xalanız sizə kömək edib. Ona əsil övladlıq eləməlisiniz o xalanıza. Nə bilim, əlinizdən bir tikəni özünüz yersinizsə, birini xalanın ağzına qoymalısınız ki, xalanız sizi, sizin həyatınızı şey eləyib də. Yenidən həyata qaytarıb elə bizi. Xalam elə bizi yenidən həyata qaytarıb da, həqiqətən. Yəni mən... Çox əziyyət olub. Mən reabilitasiya gəldiyimdə elə bir vəziyyətdə idim ki... Adı nədir ona mən bir təşəkkür edirəm. Siman xalam. Siman? Siman. Siman? Siman. Siman. Siman xalam. O da elə Kürdəmirdən Molla Kənddə olur. Laf gözəl. Mən burdan o xalaya deyirəm ki... Mən də minnətdən. Allah sizdən razı olsun. Vallahi əsr xalasız. Allah. Hamı deyir, mən xalıyam, mən dayıyam, mən əmiyəm, mən bibiyəm. Hər kəs deyil olmur, hə. Hər kəs belə olmur. Bəli. Hər bir xalanın görə bilməyəcəyi bir... İşdir. Allah sizdən razı olsun. Allah, onsuz da siz bu dünyada cənnəti qazanmışsınız. İnanın mənə, ay Sima xanım. Ki siz bu uşaqları bu şeydən... Bacınız o dünyada, onun ruhu şaddır ki, heç olmaya siz görsünüz deyil, heç kim əl uzatmadı. Nə dayı, nə əmi, nə bilim, o biri xalalar, heç kim.
Bir tek siz eləmişsiniz. Bəli, sağ olun. Mən həqiqətən təşəkkür edirəm reabilitasiya mərkəzinə Vüsal qardaşımız başda olmaqla. Həqiqətən sağ olsunlar. Mən baxıram. Maşallah, simpatik nə oğlan. Hə. Hər bir qız məsələn baxıb yolda deyər ki, nə yaxşı simpatik nə oğlandı. Allah hə, inşallah, inşallah gözəl bir xanımla da ailə qurarsan, toyuba gələrik. Sizə təşəkkür edirəm. Belə gözəl gənclərimizi o odun alovun içindən çıxardıb bugünkü gün bax belə yaxşı bizlə bir yerdə bu oturub dərdini səhərini bölür. Əvvəlki vəziyyətdə olsaydı mən inanıram ki, danışardım, deyərdim hər şey yaxşıdır. Ancaq baxıram onun gözlərinə mən bayaqdan danışır baxıram. Görürəm gözləri də dolub anasından danışdın. Atasının çətin vəziyyətindən danışdın. Artıq mən görürəm ki, şükür Allah'a ki, hər şey gözəldir. Hər şey gözəldir. Allah indən beləni lap gözəlləsin. Bir daha sizə təşəkkür edirəm. Sizə sağ olun, sağ olun ki, bax belə işıqlandırırsınız qardaş. İşıqlandırırıq və insanları maarifləndiririk. Varsa aranızda, ay sabah gedərəm, bürsü gün gedərəm, nə bilim, 5 gündən sonra eləyərəm. Bir saat belə gecdir. Gec ola bilər. Bir saatin içində hər şey dəyişə bilər. Gedib elə dozada, elə narkotik istifadə eləyər ki, elə yerindəcə qalar və qalıb da nə qədər adamlar. Bir saat belə gecdir. Nömrələri görürsünüz, əlaqə saxlayın. Qurtulmaq istəyirsinizsə, qurtarılmaq istəyirsinizsə, bircə çıxış yolu var, o da reabilitasiyadır. Başqa yolu yoxdur. Fərhad, gəl. Səndən bir ifə təqdim edək. Hə? Sağ ol. Çox sağ ol. Mən İsrail Məmmədova təşəkkür edirəm bizim dəyərli sənətkarımıza. Onun hansıydı? Sənin gəlin köçən gün. Bir kəlmə deməyimlə zəng elədim, danışdım. İcazı verdi. Əlbəttə ki, mən ümumiyyətlə onu Şəlaləm mənim mahnısında o vaxt dəb saldım. Belə yaxşı mahnıydı. Sevdiyim mahnıları ifa edirəm də bilirsən.
Bəzən bir də görürsən elə musiqiçilər var ki, bir bazı narazılıq edirlər. Ya dünyadan köçənlər var, övladları atmışam YouTube-a məsələn, atasının mahnısını ifa eləmişəm. Vururlar da YouTube-da görürsən, YouTube səhifəsində vururlar. Kimlər idi? Vallahi mən Allah rəhmət eləsin, Səyyad Əzadənin mahnısını ifa eləmişəm. Bax harda götürüm bu dəqiqə atım harası atım, avtomatik düşür bloka. Məsələn Allah rəhmət eləsin. Allah yerin cənnət eləsin. Gözəl sənətkarımız, xətrin də istədiyimiz dostumuz idi. Başa düşmürəm nəyə qədər elə olsun ki o. Atabəylə əlaqə saxladı. Atabəylə əlaqə saxlayım. Ümumiyyətlə bilirsiniz necədir? Dünyadan artıq. Mən sənə bir şey deyim Fərad. Əslində düz eləyirlər onlar. Bu arada Vüqar Rafayloğlu qirayətçi Şuşadan salamlayır hər birimizi. Salamlayır. Bütün işçi heyəti ilə yazıb ki, proqramımıza baxırıq. Şuşadan bizi izləyən hər kəsə xüsusi salamlarımız. Vüqar bəy, təşəkkür edirəm. Əslində düz eləyirlər. Bilirsən nəyə düz eləyirlər, Vüqar? Vüqar nə idi, Fərhad? Keçən dəfə Aşıq Zülfiyə də, məsələn, bizdə evdə idi. Kimsə Zülfiyə xanımın mahnısını ifa eləyib, özünə demədən, YouTube-a qoyub, YouTube vurub. Zülfiyə xanım deyir, mən bir şirkətlə müqavilə bağlamışam. Mənim mahnılarım, mən deyir, vurdurmuram, ha, deyir onu. Müqavilə bağlamışam ki, onlar mənlə müqavilə bağlayıblar. Sənin oxuduğun mahnılar, sənin çaldığın ifalar. İkinci bir adam harasa yerləşdirsə, həmən dəqiqə səsi alınacaq. Səbəbi nədir ki, o, mən burada saxlarım. Biz deyir, pul qazanırıq ondan. Kim qazanır? Çünki Zülfiyə gir pul qazanır. Mən məsələn Zülfiyə xanımın salamlayıram burdan. Xəbərim var mı, hansı onu vaxt bildiyində sənin canlı yayımdan onu mənə hədiyyə elədi. Dedi, baba işlə klip çəkdirəcəkdim. O da səssiz alındı. Yox, deyim də. O mahnını özü hədiyyə elədi mənə. O klip dedi, baba işlə klip çəkdirəcəkdim. Mən o mahnını ifa eləmişəm 14, 13, 14 il bundan qabaq. Onda ümumiyyətlə o xəbərim var mahnısı heç dəb deyil idi. Tamam. Yaxşı da tutdu. Onun hesabına da bir 5 il kalendar tuğa getdim. O keçən səfər məsəl üçün bir səhifəyə attım. Pünhan oxumuşdu onu. Aha. Pünhan Piriyevlə nəfəs biz verilişdə olanda. Məsələn, orada xəbərim var mıya qoru, o səhifədə götürdüm, yenə zəng elədim məsəl üçün Zülfiyə xanımın özünə. Dedi, valla o işləri Babək bilir. Babəki yığdım, dedi, yox, oradan vurulmalıdır, oradan çıxmalıdır. Qəşək də YouTube-da mən o qədər video yox idi. Hə, dedi, çıxmalıdır. Dedi, çıxmalıdır. Sonra götürdüm, danışdım o şirkətlə. Şirkət dedi ki, valla Babəkədir. Təzədən Babəki bir də yığdım, Babək dedi, şey gedir. Axı dedim, sant verəm Allah, onu yaz, silin, ya bir dəqiqə mən özüm siləcəm. Yaxşı da baxış var idi. Biz, mən, siz necədir? Olsun, başa düşürəm. Ancaq bu rəhmətə gedən insan bu təzədən dirilib gəlib mahnını ifa eləməyəcək axı. Bəs rəhmətə gedən insanın da... Səhv danışmıram ki. Bu rəhmət dünyasını dəyişib. Qulaq asda. Və Səyyəd Əlizadənin mahnısını dinləmək istəyən oğlu deyir ki, Atabəy, qoy atamın öz YouTube kanalından izləsin. Onların da dolanışı ondan çıxır da. Oradan gələn pulla dolanırlar. Nə bilim, sanmış. Bizdə belə deyil, ha. Hələ bizdə... Çox belə biz çıxmasın, belə başlı-başınalıqdır bu YouTube məsələsində. Özbəkistanda bir adamın mahnısını ikinci bir adam oxuya bilməz. Nəsə, mənə o şey çatmır ki, yenə deyirəm, sağ yaşayan insan, ümumiyyətlə kimsə dünyadan görsən valideyninin mahnısı ifa olunadı. Mən deyim, Atabəy, ümumiyyətlə mən hüzürə getdim, atasının hüzürünə, orada görüşmüşəm. Belə, məsəl üçün, şəxsi münasibətim yoxdur. Bəlkə də o eləmir, şirkət eləyir, xəbərim yoxdur. Ancaq sonradan, məsəl üçün, sonra dedilər ki, o Musa Musayevin mahnısıdır. Bir keçən mahnıdır, çox xoşum gəlir. Sadəcə o vaxt Səyyad Əlizadə onu ifa eləyib. Dedilər, Musa Musayev bizim dostumuzdur, ondan icazə almağa da ehtiyac yoxdur. Ancaq, yenə deyirəm, mənə həqiqətən o çatmır ki, sən bu dünyasını köçən insan sevinməlisən ki, sənin atan məsəl üçün mahnısını mən ifa eləyirəm, təzədən yaşadıram. Bax, indi sən gəlin köçən gün mahnısı, bu günləri ola bilsin ki, Azərbaycanda bir İsrail Məmmədovun adını çəkdim, Allah canı sağ eləsin. Bir milyon adam İsrail Məmmədov, bu İsrail Məmmədov mahnısıymış bu məsələn. Allah canı sağ eləsin. Yaşadırıq da bunu. Mən oxumuram, amma bunu ifa eləyirəm. Tamam. Bildiniz? Bax, söhbət budur. Yenə də Allah hamısını canı sağ eləsin. Hər kəsə təşəkkür edirəm. Hə, Samir. İndi sonra gəldin reabilitasiya mərkəzinə. Gəldin reabilitasiya mərkəzinə. Və reabilitasiya mərkəzində də artıq sağalmışsan. Neçə ay orada üzr istəyirəm sən? Neçə ay idi orada? Neçə ay? Deməli 6 ay müalicə prosesidir. Ondan sonra da indi könüllü qalıb xidmət edirəm. İşləyirəm konsultant kimi. Hə, indi sən artıq orada işləyirsən. Üzr 9 ay üzr çöldüm. 6 ay müalicə alıb adam. Yəsiz adam. Müalicəsi bitib, indi də könüllü olaraq orada xidmət edir. Bundan gözəl iş var.
Adam özü orada müalicə alıb, görün nə qədər, nə gözəl nəticə alıb ki, və bugün ora üst tutan o narkotik vasitələrdən asılı olan gənclərimizlə özü məşğul olur. Gələnləri belə deyir, tərbiyə eləyir artıq. Çünki özüm də görmüşəm o əziyyəti, yəni istifadə vaxtı çəkdiyim əziyyət olsun. Yəni çöldə elə bilirəm, bilirdim ki, hər şey yaxşıdır, hər şey qaydasındadır, hər şey yeri yerindədir. Amma yəni reabilitasiya gələndən sonra orada mənə keçən proqramlarda, dərslərdə başa salan sonra gördüm ki, heç nə yerində deyilmiş. Sadəcə mənə narkotik elə göstərdi ki, hər şey qaydasındadır, narahat olma, sən elə belə də gedəsən. Mən hər gün daha da, bir gün o bir gündən daha da çətinləşirdi. Peşmansan bugün Samir. Çox peşmanım. Yəni deyirsən ayda, mən məsələn üzüvə baxanda bilinir ki, sən bu işin adamı deyilsən. Bəyək dedim də mən, hə. Fərhad çox gözəl bəyək vurğuladı. Sənin üzüvə baxanda, sənin üzündən, gözündən görsənir ki, sən bu yolun yolcusu deyilsən. Bu işin adamı deyilsən. Səni, belə pis səslənsə deyəcəm, kuruqa salıblar. Səni onlar belə əhatiyə salıblar, öz çevrələrinə salıblar. Bir şey ki, onu düzəyir. Bir şey ki, mən istifadə edən vaxtımda da mənim ətrafımda olan o istifadə edən dostlarım olsun, yoldaşlar olsun. Əş, onlar sənin dostların deyil, onlar sənin düşmənlərindir. Dırnaq arası dostlar. Deyirlər ki, qardaş, bu sənlik deyil də, sən bunu niyə eləyirsən ki? Təbii ki, özümdən asılı olmurdu. Onlar mənim puluma görə gəlirlər mənim yanıma. Mən də narkotika görə gedirdim onların yanına ki. Bəs sizi belə bir olasız. Məni gətirib alışdırmışsınız. İndi də deyir, sənlik deyil, niyə eləyirsən? Nətər eləməyim, canımı alışdırmışsınız buna, canım ağrıyır, eləməliyəm ki, canımın ağrısı dayansın ya da müalicə almalıyam. Müalicə ilk günlərdə bilirsiniz necədir? Bu ətrafı dediyimiz insanlar gəlir, qoyur qabağına ki, biz qardaşıq, dostuq, belə-belə. Çətini o, onu istifadə edənə kimi. Və ikinci etapda yenə gəlir, nə pulu, biz qardaşıq, qurbandır sənə. Üçüncü də gələndə deyir ki, bəli, get pulu gətir. Özdə belə imkanlı adamların, imkanı olan insanların, atası da Rusiyada olub, məsələn, başqa ölkədə olub, elə insanları çevriyə salırlar. Mən məsələn məclisdə yaxşı hər gün o qədər məclislərdə kalendar belə deyək də toylarda olmuşam təqvimlə. Gəliblər bir də görmüşəm çəkiblər mənim palatkanın arxasına. Olmayıb ki belə nə qulluq. Hə bir şey demişəm bir şey nədir? Həqiqətən mənə çatmayıb ha. Demişəm vallahi mən siqaret nədir onu çəkmirəm. Siz mən fikirləmişəm nəsə başqa indi qonaqlıq vermək istəyirlər. Onda görmüşəm ki fikirləri başqa şeydir. Nəyəsə qulluğum var bizə görə nə qulluğum. Hə demişəm ki artıq bunlar mənim yolumdan azdırmaq istəyirlər. Bunlar dəfələrlə hörmətli tamaşaçılarımız, əziz gənclərimiz. Elə bilirsiniz ki, bizə o şeylər təklif olunmuyubdur. Biz səhnədəyik, sənət adamıyıq. Bax, mən neçə dəfə olub indi yadıma çıxır, Fərhad danışır, hansısa rayonlardan. Nə qulluq eləyəsən? Dedim, sağ olun, valla qulluq eləyir, ev sahibi, maşallah. Başqa nə qulluq bir də deyir, hə? Başqa sənə nə qulluq, tapılan tapılmıyor. Dedim, valla tapılan şeylərin hamısı buradadır. Mən elə şeylərdən uzaq adamam. Bax, and ola səmiyyətimə. Tapılan, tapılmayan, nə qulluq eləyək? Deyirəm, valla mən hər şey düzüblər bura. Yemək, içmək, bitkə çörəməyib. Deyirəm, mən o şeylərdən uzaq adamam. İndi elə bilirlər ki, qaçıb gedəcəm məsələn çıxırlar. Amma adam da var, o deyirlər, biraz... Deyirək ki, gedin, baxın, görün, nədir bu? Nə məsələdir bu? Adam görəndə inanmırsan ki, bu adam belə şey eləyər. Valla onu sənə deyən adamı belə qalırsın, ay Allah, bu yəni elə şey eləyər bu. O qədər elə təkliflər gəlib mənə də, demişəm ki, yox, mən siqaret nədirsə, mən onu bil çəkmirəm, məndən uzaq elə. Və indi də, maşallah olsun, Samir. Simpatiya. Sağalmışsan. Yaxşı, maşallah. Sağalmışsan. O, səni bu yola gətirən adamlar ki, var idi, o dırnaq arası sənə dostlar demək, sənə elə düşmənlərin. Nə gündədirlər özləri indi? İndi biz üçündə bir şey ki, mən çəkilişlərdən məşğul olaram sosial şəbəkəsində, yəni reabilitasiya üçün dəvətlər. Yalvarlarını sənə. Yalvarlar. Bir şey ki, görürlər ki, sağalmışam, yaxşı həyat yaşamağa başlamışam, sağlam düşünürəm, inkişaf edirəm, irəliyə doğru. Gözləməzdim də, yəni kesin məsələn belə bir şey oldu. Sosial şəbəkədən bir istifadəsi dostum, mənim fırnağası dostum. Görüb məni, bizim reabilitasiya ilə əlaqə saxlayıb, gəlib. Mən görüb ki, mən sağalmayan kimi bir insan sağalıbsa, yəni mən narkotikə çox bağlıydım da, onu sıqala bilmirdim.
Qala bilmirdi. Hə, istifadə vaxtı. Görüb mən sağalmışam, ürək yaxşıyam, inkişaf. Artıq asılı vəziyyətdə qaldın sən? Narkotiklərdən. Hə. Belə 12 il. Ay, 12 il. Şey, nə qədər müalicə, detoks, hətta ən axırıncı yol su içmək. Bu gedib evdə nədə onları sistem köçürdülər. Gedib oradan su verirlər. O da elə narkotikdə də o su güya nədir ki? Nə demək ki, o su nədir? Nədir? Deməli dövlət xəstəxanalarında dövlət səviyyəsində yəni dispanserlərdə su verirlər. Məsələn onu içirsən, onu nəyə görə verirlər? İç o sağalmağın üçün deyil sənin. Bunun narkomanlar elə bilirlər ki, onlar sağalmaları üçündür. Daha da onu verirlər ki, sakit ol. Elə o da narkotik kimi. Narkotik nə o da elə bir şeydir. Gedib ətrafa ziyan vermək, çöldə barədə kimsəni öldürmə, oğurluq eləmə. Yəni o da elə sən həmən söhbət. O da Samir, bir müddət çəkir. Samir bəy ağlam qeyd elədi. Samiri görüb gələn qardaşımız, yəni ki, bu nə istifadə gəldi uşaq. Ha, mərkəzimizə istifadə yoldaşı. Elə Samir bizim mərkəzə gələndə... O yumruq olan deyildi təsadüfən orada. Yox, siz onu görməmişsiniz. Görməmişsiniz. Təzə gəlibdir. Samir mərkəzə gəldiyi günü həmən oğlanın yanından çıxıb gəlibdir. Ki Samir deyib ki, mən gedirəm müalicəyə. Bu gəlib sosial şəbəkədə də qarşısına çıxıb mənim videosunda sağalmasız adı belə danışdığımda. Bizə müraciət elədi. Getdim mən onu götürdüm, gətirdim. Hal-hazırda mərkəz. O hansı rayonlandı? Hardan diyor? Dəqiq. Tam bir adımda deyil hansı rayondan oldu. Sən şəhərdə yaşamısan. Bəli, şəhərdə yaşayıram. Şəhərdə yaşayıram. Gətirdim mərkəzə, mərkəzə. Deməli, bu narkotikdən ayrılıb gedib o su dediyimiz proqram var. Ha. Suya yazılıbdır. İnandırım siz için deyir ki, keçən... Ondan da püskünə qalıb. O heç. Yəni, o diş tökülmələrdir, bədən, hamısı o. Tam daha bərbat bir vəziyyətdə. Deyir ki, keçən günlərin birində mən hansısa bir idarəyə sənət verirdim. Məndə sənət təqdim eləmək lazım idi. Orada mənə qız dedi ki, sənin neçə yaşın var? 29 yaşı var uşağın. Demək, orada mən ayrıldım ki, 10 il imiş ki, mən su proqramına gedirəm. Mən hələ deyir, 10 ilim necə gəlib keçib, xəbərim olmayıb. 10 ildə su proqramı ilə hərəkət edirəm, ancaq xeyir olmur. Su proqramına, 10 ildə deyir ki, yanım mən sağalmadımsa, özü gəldi. Ki, rehabilitasiya mərkəzinə. Neçə yaş var indi onun? 29 yaşı var. 29 yaşı olar. Hə, maşallah. Artıq başlayıb müalicəsi. Ha, başlayıb müalicədədir. Neçə gündür müalicəsi gedir? Biz bir 10 gün zad var. Allah kömək olsun sizə. Allah da kömək olsun. Həqiqətən Samir, sizə minnətdaram ki, belə reabilitasiya çəkirsiniz. İnsanı tanımayanlar tanıyır, bilənlər daha da maariflənir, öyrənirlər. Yəni mən reabilitasiyaya gəlməyən kimi bilmirdim ki, mən sağalacam. Elə fikirləşdim ki, mən ücün narkoman kimi öləcəm. Yəni Vüsal bəy gəlməsəydi, mən ücün, belə deyim, ölüm senaryomu planlaşdırmışdım da. Ya ölmüşdür, ölüm senaryosu. Ölmək istəyirdim. Hə, çünki ümidim yox idi. Fikirləşdim ki, heç kim yoxdur yanımda, tək, elə narkoman kimi də ölü. Yox, ata da yox, valideyn yox, tək başı. Bir şey ki, qardaşımla biz birimiz başa düşə bilmirdik. Anan olub, atan olub, sonra da evdə də iki övlad olmuşsunuz. Bəli, bəli, iki qardaş olmuşsunuz. İki qardaş olmuşsunuz. Qardaşınla 100% sənə baxıb eləyibdi. Bəli, bəli, mənə baxıb eləyibdi. Sənə baxıb eləyibdi. Qardaş da sağalıb, ha. Yəni, bunların ikisi də tam sağalıblar. İkisi də müəllim işləyirlər. Elə o rehabilitasiyada xidmət eləyirlər. Xidmət eləyirlər də belə deyim, təzə gələn o narkomanlara, nə bilim, pis vərdişi olan insanlarımıza kömək eləyirlər, orada qulluq eləyirlər. Özünüzün şəhərdə də eviniz var. Bəli, bəli. Rahatçılıqdır da, bina evidir. Yox, həyat evidir. Həyat evidir. bir dənə qalıb evlənməyiniz. O bir qardaşın boynunu sən aldın da. Fərad, deyirəm valla, hər təşkilatçılığı özümüz eləyirik. Bir dənə sən evlən, geçək sənin bir yerdə bir məclis eləyək. İnşallah, niyə eləmirik ki? Bundan gözəl iş var. Allah kimi vaxt olsun. Artıq. İnşallah. Allah planında var? Planında var, təbii ki, amma müəyyən bir müddətdən sonra da. Yəni, hələ ki, evlənə bağlı fikirləşmək. O artıq bilir ki, Samir tək deyil. Samirin ətrafında bu cür sağlam düşüncəli dostları, qardaşları var. Bir də mənə maraqlıdır. O rehabilitasiya mərkəzindən heç qaçanlar olur? Yox. Məsələn, qaçdınlar çölə? Yox. Nə qədər ağılsızdır? Bizim mərkəzdə, yəni, bir iş günü oradan elə bir təcrübəmiz yoxdur, qaçan olmuyor. Niyə görə qaçsın ki? Bir də Samir, deyirsən ki, 15-16 yaşından başlamışsan da narkotikaya. Məsəl üçün, yüngül başladın da yəqinə, yoxsa bir bəqəli ağır... Yüngüllə başladı, yüngül istifadə eləmək, sonra dərman preparatları atmaq. Hamısındakı, hamısının arasında bir 2 ay, 3 ay beləncə fərq olub.
Bilmem, heç təzə yüngülü bilirdim nə olan şeydir. Azdan çoxdan böyle hamı çəkir, ha, kişi eləyən bir şey. Belə görmüşdü de, başqa cür görmürüm. Bir dəfə də məclisdə dedilər, alamı istifadə edir, yaxşı idi. Mən o ağır narkotik istifadə edəndə adın nə olduğu, mənə necə təsir göstərəcəyin, mənim həyatıma hansı fəsadlar verəcəyini bilmir. Heç mən onu istifadə edib, bədənim ona öyrəşəndən sonra dostum mənə qayıdırdı ki, dinarəs dostum. Bu belə şeydir, daha xəbərin olsun. Deyirəm, onu mənə niyə indi deyirsən ki, vaxtında deyərdin, yəni eləməzdim. Bir şey ki, bizim evdə siqaret çəkilməyib, içki içilməyib. Rəhməti yatan eləmir. Yox, yəni siqaretdir, içkidir. Atan Rusiyada işləyib onda. Bəli. Atan neftçi olub, xarici şirkətlərdə olsun, dövlətlər olsun, neftlə bağlı gedir, gəlir, evdə az görüşərdir. Çox gözəl bir tərbiyəli ailə. Bəs mama nə işləyir? Mama müəllimi olub, musiqi müəlliməsi olub. Qarman müəlliməsi olub, qarman istəyir. Çox bizə... Gözəl dolanmışsınız, gözəl yemişsiniz, heç nəyə ehtiyacınız olmuyor. Yəni, heç nəyə ehtiyac olmuyor. Konkret heç nəyə ehtiyacımız olmuyor. Yəni, sağ olsunlar. Biz elə böyüdüblər ki, yəni, körlük deyilən şey görməmişdə. Yəni, bir əlimiz yağda olub, bir əlimiz bağda. Baş. Mənə yəni, inanmırlar ki, yəni, mən gedib narkotik istifadə edəyərəm də, çünki o cürlə aləmiz olmuyor, həqiqətən. Baş. Həyat yoxdur. Çox maraqlıdır ki, neçə nəfərlə biz həm söhbət olmuşam Fərhad, hamısı uşaqların deyirlər ki, bir əlimiz yağda, bir əlimiz balda olur. Deyirəm bax, belə uşaqları salırlar çevriyə də, ki pulu var, bir dəfə, iki dəfə ondan sonra özü gətirəcək, özü verəcək. Acından ölən neyinirlər, yoxlar? Neyinirlər, acından ölən gəlib onlara yük olacaq da acaq. Həqiqətən, dedik sən də var ki, belə adam lazımdır, hazır yağ, bal. Hazır baldır, yağdır. O, həqiqətən düz vurur. Mənim 18 yaşım olanda atam mənim maşın hədiyə elədi. Travma alan vaxtı. Mən də Məhrədə maşından geyib gəlirəm sağa-sola. İstifadə elə... Nə edirəmişdi rəhməti? 2 almışdı, cip almışdı mənim üçün. Neçə ilim ondan qabaq olub? 18 yaşında. 18 yaşında, olardı. 10 ildə belədir. 10 il bundan qabaq biz Kiyan həsrəti ilə yaşayırdıq. Elə indinin özündə də onun həsrəti ilə yaşayanlar var. Aldı, hədiyyədim. Mən də sürəmdim Məhrədə sağa-sola, ora-bura. İstifadəyə mənə 30 durublar narkotika, istifadə edirəm bir müddət keçib üstündə. Məhlədə bir dənə dostum mənə qadir deyir ki, sən maşınla gəlib keçirdin məhlədən. Biz fikirləşirdik ki, bunu necə eləyir 30 duraq narkotika? Paxıllıq edirlər. Necə bunu eləyir ki, bu da gəlsin, düşsün bizim vəziyyətimizə. O sözü mənə deyir. Özlərinin rasxodun artıqında ödəyirlər. Sən maşını almışdın, gəlib keçirdin, biz sənə paxıllıq. Maşın istəyirəm, maşın ağır istifadə ilə rulda yatmaq, maşını aşırtmaq, vurmaq. Kiyan da əl çəkmirdi, həmişə düzdür, maşını aşırtdım, vurdum, min bir oyun çıxartdım, gəlirdi arxamıza. İnanırdım ki, gələcək, həmişə də gəlirdi. Yəni. Kişi rəhmətli, yəni. Hə, onu satdı, yenə təcəssünü aldı, əlini çəkmirdi. İnanırdı ki, mən qutaracam da o bəladan. Valideyn ki, valideyn. Həmişə... Şükür Allah qutardın. Hə, şükür Allah qutardın. Bəs nə yaxşı sən rəhməti reabilitasiyaya gətirməyib? Gətirmək istəyirdi. O vaxtı çox belə reklam olunmurdu, məlumat yox idi. Ancaq bildiyimiz dövlət məsələləri idi, ya da ki, evdə müalicə idi. Bəs qardaşın dedi ki, gedib rayonda... Hə, o axır, bura gəlməyimizdən qabaq olub, belə bil. 9 aydır mən çöldəyəm. Bir kişi getdi ki, pul götürsün, gəlsin, bizi müalicəyə yerləşdirsin. Yolda dünyasını dəyişdi, biz gələ bilmədik. Xalam sonra Vüsal bəylə əlaqə saxladı. Eləncək, belə bir kişinin 40-ını yola verdi. Gəldi rəhmətəsi. Onda atın təzə rəhmətə gedib. Təzə rəhmətə gedib. İli çıxmayıb, belə deyək. Hə, Allah rəhmət eləsin. Mənim 9 ayda çöldüm, o da bir 8 aydır. Samiri yadıma gəlir, gecə saat 12:01 mən getdim, görüşdüm, çox bərbat bir vəziyyətdə idi. Keşke şəkilin olardı, baxardım. Psixologiyam tamam pozulmuş. Psixologiyam tamam pozulmuş. Bu insandan, biz siz necə... Qardaşı bundan yüngülüydü, hə? Hə, qardaşı bundan yüngülüydü. Bu tam... Hətta mən çəkindim bunu götürməyə. Hədədə, ölər eləyər qalır. Ay, sallaha uzaq eləsin. Çox ehtiyat elədim, amma dedim, yox da bu anası, atası rəhmət edim, bundan əl çəkməyəcəm. Yəni, nə olsa, mən onunla barış edəm. Çox sağ olun, Allah razı olsun sizdən. Bunu gətirdim, sorum qardaşım gətirdim. Fərhad, bir sənin məsələdir, sağalıb getmirlər heç kim. Məsələdir o da. Vüsalın yanından getmirlər. Dolu bir... Bir rolik var YouTube-da, bax, belə çəkiblər. Tanımış aktyorumuz deyil bizim. O, bu, reabilitasiya mərkəzindən çəkiliş çəkib.
gəlir özü, gələndə biri çıxır qabağına deyir, necə sən deyirsə ol deyir, sən niyə sən burdan ağarsan deyir, mən də burada sənin kimi idim. Və deyir indi niyə getmirsən deyir, burada qalıb işləyirəm sən kimlərə kömək eləməyə görə. Belə bir çək video rolik var. Həqiqətən getmirlər. Sən niyə kömək eləmək istəyir? Kömək eləmək istəyir. Varsa aranızda, varsa yox, milyonlarla insanlar var ki, narkotikadan asılı bir vəziyyətdədirlər. Spirtli içkidəki ondan betərdir. Onlar da qəbul edirsiniz də? Spirtli içki olsun, oyun asılısı olsun. Fərhat, hələ oyun asıllığı var. Elə o da narkotikanın bir... Evin eşiyib satıb oyuna qoyanlar, maşını. Dünəndən mənə bir zəng gəldi, özü də yaxın. Mən o günlər gələnlər bir uşaq gəlmişdi. Münasibəti olan insandır. Oğlu mənə yığıb ki, bəyəmi, atam bir də duyuq düşmüşdür ki, 8 min pulu bir gecədə qoyub telefona. 8 min pulu. Atası. Atası. Dünən zəng vurmuşdu mənə. İndi onu da gətirmək istər müalicəyə. Kömək istəyirdi məndən ki, yəni belədir. Dedim, gətir gedən müalicədir. Nə qədər ağılsız olasan ki. Bir gecədə 8 min. O oyuna qoymaq bilsiniz nə deməkdir bu? Özü inandırır ki, bunu da qoyum, udacam, qaytaracam. 8 min eləyəcəm 10 min, 16 min, 20 min. Bir də ailə üçün 8 min də gedib. Asıllıqdır. Sən oradan 1000 manat gedəndə vecinə deyil, 100 manat qazananda sevinir. Bəli, bəli. Çox maraqlı bir şeydir. 1000 manat qoyur. O da bir xəstəlikdir. O da xəstəlikdir. O da narkotik. Deyə qazandım. O da narkotik. İçdiyin fərqinə varmır. Heç bir işlə də məşğul olmur ha. Bütün beynini yükləyir ancaq o şeyin üzərinə. Ancaq telefona, ancaq telefona. Birinin bir problemi olanda. Həfsə ilə çatmır Fərhad oyun oynamağa. Yoxum mən. Məsələn, evdə bir də görsən. Allah uzaq eləsin. Elə biri yükür var oynar deyirəm. Pulsuz musuz oyunları. Bir də məsələn, görsən nənə, iqralar. Deyirəm o, bu nə təhər. Həfsə ilə gəlmir, başım ağrıyır. İnandırım sənə, axır zamanlar ümumiyyətlə telefon var ha. Telefondan bir çəkinirəm, qaçıram biraz evdə. Axır zamanda mən çox saat 2-yə, 3-ə qədər, 4-ə qədər elə bu Instagram, TikTok girirdim ora bura. Axır zamanlar bax ağrıram əlimi baxıram, atıram, nəm bir künəyə baxıram, nəsə bir məsəl musiqimlə məşğul olam. Həqiqətən o da bir asıllıqdır, bu telefon da bir asıllıqdır. Bəli, bəli, asıllıqdır. Gitsən çıxa çıxa bilmirsən. Fərqin səndən bir ifa təqdim eləyək və reabilitasiya ilə bağlı da zəng vuran izləyicilərimiz üçün deyirəm ki, bax nömrə aşağıdadır. Əlaqə saxlayın. Heç nədən qorxmayın, bir addım atın, vəssalamı, bir addımınız sizin həyatınızı sıfırdan dəyişəcək. İllərin narkomanı, 20 ilin, 15 ilin, 10 ilin, 3 ilin, fərqi yoxdur bir ayın, tamam dəyişəcəksiniz. Siz gəlir, bizim mərkəzdə qonaq olanda gördünüz də 35 ilin narkotik istifadə edəni bugünkü günü sağalmışdı, sizlə necə söhbət edir? Hə, o hansıydı? Süleyman, o da qalıb, öz də şikastdır, bir qolda şikastdır, əlilliyi var. Qalıb bizdə xidmət edir Samir kimi. Hmm. İnansın, mən onun qoldan şikast olmağını görməmişəm. O gizlədir. Sizdə xanımlar da o gəlir ona. Yox, xanımlar ki, başqadır, o köməli eləyə bilir. Hə, bizdə ancaq ikilər. Belə. 35 il o insan narkotik istifadə edir. Hə, gördüm oğlanı. Süleyman. 35 il yaşamayıb. İndi maşallah, sağalıb. Büyüşü günü deyir ki, yəni, məndən də yaşda böyükdür də, inandırım siz üçün. Deyə, bu həyatı sən mənə vermişsən. Deyirəm, yox, mən sadəcə vasitəsi olmuşam. Yadımda, söhbət elədi birinci mərtəbədə o uşaqla, yadıma düşdü. Gəl, ay Fərhad. Samir, sən də dəfələrlə bizlərdən məclisdə olursan, Saatlımız, Sabirabadımız, Şirvanımız, Beyləqanımızdan salamlar var. Baxırlar, nəyəkdən yazırlar. Hər birini salamlayıram. Bu günlərdə Yaşar qardaşımın qızı Nuray balamızın ad gündür. Onu təbrik edirəm. Mən də təbrik edirəm. Allah saxlasın deyirəm. Bir gözəl ifamız yaxşı. İboş da yekəli be. İboşun 4 gündən qabaq adı, yaxşı musiqisi olacaq o. İboş maşallah birdən çıxardacam onu. İnşallah. Yaxşı musiqisi olacaq Allah.
Teşekkürler Fərhad. Çok sağ ol. Günahından kesmərəm. Mahnısı Rəqsana xanımın mahnısıdır da bilirsiniz. Təşəkkür edirəm efir vasitəsilə. Hikmət Aslanov, Zemfir Əliş qızı. Bəli, bəli. Düzdür, zəng edib halallığını almamışam. Mən ifaçıyam da, yəni oxuyan olsam, müğənnin olsam bəlkə də icazə alardım. Mən elə bilirəm o özləri də xoş olar ki, onların mahnısını ifa edirəm. Hər birinə təşəkkür. Yaşar qardaşım çox əziyyət çəkib, Zaur qardaşım burada çox əziyyət çəkib. Yaşarın ifası idi. Və qismət qardaşıma, studiya qismət qardaşıma təşəkkür edirəm. Allah hər birinizə uzun ömür. Bunların hamısını qoluşluq eləmişsən, Fərhad. Bəli. Bir gündə 3 mahnı gedib ifa eləmişəm. Gecə 11-də getdim, səhər 8 tamamda gəldim. Bunların üçündə səhərə qədər hamısını ifa eləmişəm. Əslində fürsətdir də. Yəni 3 dənə də mahnım var, gözəl bir həzin musiqim var. Əslində onun klipini də fikirləşirəm. Ansamblında da yeniliklər eləmişsən. Təzə oğlandı. Oğlan Zaur İskəndərov, Bərdəli Zaur çox yaxşı oxuyandı. Gülnar xanım da maşallah. Gülnar hardasa bir 70 ildir bizləndir də. Salam verir. Türkiyədədir Gülnar. Nəyəsə? Sən gəlir orada nəsə alsın gətsin də sə. Nəyəsə orada? Gözməyə gedir də. Pul xərcləyir Çin qızı. Salam verirəm Gülnar Qüdrətdin də. Atası ilə anası ilə bir yerdə gediblər. Hə, gözəl. O da müəllim müsabiqəsində. Onun bacısı Türkiyədə yaşayır axı. Türklə ailə qurub, türk milləti ilə, indi eyni millətik. Hə, inşallah gələcək, bugün gələcək. Əslində mən istəyirdim, elə o da gəlsin, bir gələk, belə çatdıra bilmədi. Salamlayıram. Uğurlar Fərhad, maşallah olsun. Fərhad gir, daima insanların arasındadırlar, toylarda, şənliklərdə, məclislərdədirlər. Gün o gün olsun, ne bak bu qardaşlarımızın da. Fərhad, inşallah oruçluq çıxmamışa qədər mən sənə deyəcəm, elə bütün ansamblla o rehabilitasiya mərkəzində bir konsert eləyək. Nə vaxt desən eləyək. Yaxşı. Böyük məmnuniyyətlə, mən söz verirəm, bax, burdan eləyək. Niyə eləmirik ki, baş üstə? Fürsətdən istifadə eləyək, belə deyim də. Ayın üçü mərkəzimizin yubileyidir. Bu ayın üçü. Hə, elə onda. Aprelin üçü. Hə, əla. Gəlmək olar onda, onu bax qurub qoşmaq olar, eləmək olar. Çox gözəl. Üçü gələrik, eləyərik. Süper. Hə, mən eləyirəm onu. Yubileyidir, keçirilir, qeyd. Biz də orada olacaq çəkiliş heyətimizdən, Fərhad. Hə, böyük məmnuniyyətlə gəlir. Ayın üçü, qeyd edirik. 100% gözləyirik. Ayın üçü qardaşlar qrupu ilə sizin rehabilitasiya mərkəzində inşallah. Gözəl, gözəl. Allah qoysa. Bu işimiz də düzəldi. Hə, bu işə. Qaldı bir dənə. Qaldı bir dənə. Bir dənə evləndirməyə qaldı. Bir evləndirmək. O vaxta qədər görünə qarşı. Alsan bu gəlib var. Amma evin də var, işin də var. Niyə evlənmirsən? Hə, atan dilin gözləyirsən. Hə, inşallah. Hə, atan dilin gözləyirsən. Allah rəhmət eləsin. Cəm ölənlərə. Evlənər də. İnşallah ilkdən sonra mütləq lazım. Qolların ruhu şad olsun. Neçə yaş var da atavan? 55 yaş var. 55 yaş var. 55 yaş var. Nə yaşdı ki? Heç. Toyvuzu görmədilər, ey yazıq. Çox böyük arzuları idi ikisində. Qismət olmadı. Bunu yenə də eləmək lazımdır da. Qoysa məsələn o biri dünyadan görüb ruhları şad olsun ki, istədiklərin həyatı, yəni biz yaşaya bilirik, görsünlər onu. Çox istəyirəm. Kəşk deyirsən indi Samir, kəşk sağ olardılar, yanımızda olardılar. Haradasan həyata? Yanımda olardın kəşk. O adamı yandıran kəşk gələrdi. Səni, ay, sağ ol. Sənin sağalmağını görüb o nələr eləyərdi? Nələr eləyərdi? Onlar dünyasını dəyişib, Allah ikisinə rəhmət eləsin. Yəni təsəllüm var da qardaşımdır. Yəni çalışıram ki, yəni elə bilirəm ki, qardaşım mənim uğurumu görəndə elə bilirəm ki, atamam onun gözlərindən mənə baxırlar, görürlər. Yəni mən ondan təsəlli tapıram. Yəni həyatımda çalışıram ki, onun üçün necə deyim, valideynlərimin eləmək istədikləri mən qardaşım üçün eləyim. Yə, birimizə dəstək olur. O qədər yaraşıqlı da bir qardaşı var. Kim oxşar? Ata rəhmətli yəqin bir yaraşıqlı kişi olur. Mən atama oxşamışam, qardaşım da bir anama oxşuyur. Çox qəşəngdir ikisi də, maşallah, maşallah olsun. Bax, qardaşın bir nişvəli məlumatı ayrılacaq. Qardaşım efirə çıxdı keçən verilişimizdə. Xalan heç, xalan 100% baxıb proqrama. Məsələn, başqa qohum əqrabadan belə nə reaksiya oldu? Sözün düzə heç maraqlanmıram onlarla, onlar da mənlə maraqlanmırlar. Belə deyim. Atamın sağlığında düz ətrafımızdaydılar. Amma bugün atamın dünyasını dəyişəndən sonra yəni... Haa, papanın bir əli onların üstündə idi, hə? Bəli, bəli. Mən uşaq yaşlarından həmişə görmüşəm ki, atam üçün
nəsrə deyim də belə dəstək olur. Hamısına. Hamısına. Sabah bir üçün bu uşaqların yanında bir xalası, bir də mənə. Bəli. Heç kim yoxdur. Heç. Qohum əqrəbəsi var. Var, hamısıdır. Prosto maraqlanan yox. Yaxşıdır. Heç maraqlanmağına da ehtiyac yox. Ehtiyac yox. Allah şükür. Hər şey. Aa, biz sənin yanındayıq. Belə də şəraitlər var. Narahat olma, hər şey əladır. Həqiqətən sağ olsun. Sən bir toy eləyəcək ki, səsi bütün Azərbaycan bürüsün. Şifahi məlumat blokuna ayrılırıq. Bu arada elə bir qısa məlumat verim, hörmətli tamaşaçılarımız. Rehabilitasiya mərkəzindən Vüsal bəy buradadır. Nömrəni də indi Emil təqdim elə zəhmət olmasa. Bax, bu nömrə ilə əlaqə saxlayın. Rehabilitasiya mərkəzinə yerləşmək üçün. Bir də nə deyəcəkdim sizə? Mirvari Xalı Xalça Yuma Şirkəti. Bütün xalça palazları 2 manata yuyurlar. Bu bir kampaniyadır. Bahar təmizliyi mütləq eləyin. Divan kreslonu evin içində 40 manata yuyurlar. Stollar, pərdələr, xalçalar 2 manata öz aramızda 3 günə gətirib sizə təhvil verirlər. Antibakterial maddələrlə yuyurlar, gətirib sizə təhvil təslim edirlər. İzləyək. Hörmətli tamaşaçılarımız, proqramımızın baş sponsoru Milan VIP Hospitaldır. Bugün Milan VIP Hospital aparatlarla müalicəsi ilə fərqlənir. Bütün növ xəstəliklərlə bağlı müayinə və müalicələr üçün Milan VIP Hospitalına üz tuta bilərsiniz. Hal-hazırda həkimlərimizin qəbulunda və aparatlarla müalicə götürən pasiyentlər üçün 40-50% İndirimlər də öz qüvvəsindədir. Mətn addım rehabilitasiya mərkəzindən danışmaq istəyirəm sizə. Bilirsiniz, bugün cəmiyyətimizdə narkotik vasitələrdən və spirtli içkilərdən asılı olan insanlarımızın sayı günbəgün çoxalır. Bu sayı azaltmaq üçün mən buradan müraciət eləyirəm ki, hörmətli narkotik vasitələrin düşkünləri mütləq rehabilitasiya mərkəzinə gəlin. Mətn addım rehabilitasiya mərkəzi sizin sağlamlığınızı tam bərpa edir. Aqromal Özbəyistan məhsullarından danışmaq istəyirəm. Aqromal Özbəyistan məhsulları həm Sumqayıt şəhərində 41 ada, həm də Bakı şəhərində 3-cü mikrorayon dairəsində müştərilərini gözləyir. Burada kilo ilə pal-paltarlarla yalaşı artıq quru meyvələrin, çərəzlərin satışı da həyata keçirilir. Baha-baha başqa yerlərdən gedib almağa ehtiyac yoxdur. Artıq havalar istiləndisə, bu deməkdir ki, evdə təmizliyə start verməyin vaxtı zamanıdır. Xalça palazlarınızı, pərdə tüllərinizi, evdəki yumşaq mebellərinizi Mirvari Xalı Xalça Yuma Şirkətinə həvalə edin. Bu arada burada qiymətlər son dərəcədə aşağıdır. Tək nəfərlik yorğanlar 30-35 manata yuyulur. Divan kreslolar isə cəmi cümlətanı 40 manata elə evinizin içindəcə yuyulur, qurudulur. Marsavit zəngin vitamin və mineral kompleksidir. Marsavitin tərkibindəki komponentlərin sayəsində immuniteti möhkəmləndirilir, dayaq hərəkətinə təkan verilir, zehni iş qabiliyyətini artırılır. Bu da onu göstərir ki, Marsavit hər növ avtaminozlar, hipovitaminozlar və mikroelementlər çatışmamazlığı zamanı istənilən qrup xəstəliklərə tövsiyə edilir. Marsaviti hardan əldə edəcəksiniz deyə mən sizə vurğulamaq istəyirəm ki, şəhərin və rayonların bütün apteklərində satışdadır. Alın, rahatlıqla istifadə edin. Hörmətli tamaşaçılarımız, Doktor Seyfəddin Klinikasından danışmaq istəyirəm. Doktor Seyfəddin Klinikası təbii üsullarla müalicənin tam ünvanıdır. Dırnaqdan saça qədər bütün xəstəliklərinizlə bağlı tam təbii, dava dərmansız müalicə qəbul etmək istəyirsinizsə, gəlin Xətai rayonunda Həzi Aslanov metrosunun çıxışında yerləşən Doktor Seyfəddin Klinikasına. Təşəkkürlər. Bir ad günü təbrikim var, təbrikimi edim. Deməli, Ağdamdan, Üç Oğlan kəndindən, Kiçikli də belə deyək, Kiçikli kəndindən mənim çox dəyərli ailə dostum, mənim üçün doğrudan qiymətli olan Gülsüm müəlliməni, onun həyat yoldaşı Vaqif bəyə salamlayıram. Bugün Gülsüm müəllimənin nəvəsi, deməli, Ayanın doğum günüdür. Ayanı da doğum günü münasibəti ilə təbrik edirəm. Təbrik edirəm anası Lalənin adından, xalası Aygünün adından, dayları Müşviqin, Rəşadın adından,
ən xoş arzularımı bildirirəm. Belə, bir də bir şey soruşum. Misal, bu spirtli içki və oyun asılılığı necə müalicə edirsiniz? Belə deyim də, müalicə metodikası eynidir. Eyni proqram üzərinə tətbiq olunur. Sadəcə narkotik istifadə edənlə spirtli içki və oyun asılısı, yəni bunu istifadə edən şeydə proses tamam fərqlidir. Proqram eynidir. Sadəcə belə deyim də, sağalma üzərində işləmə metodikası fərqli olur. Ən təhlükəli narkotik növü bugünkü günü, düzdür, cəmiyyətimizdə onu elənsinə qəbul eləmirlər. Sadəcə biz bu işin içində olduğumuza görə ən təhlükəli maddə spirtli içki və oynasız. Ondan sonra narkotik gəlir. Amma bugün cəmiyyətimizdə narkotiki bir vahiməli bir şəkildə qəbul edirlər. Əlin atır götürür. Narkotik, amma spirtli içki bir də belə bir şey deyib ki, bir söz var idi, tezdəndən içmir, amma axşam içirəm, yaxud da gün orta içirəm. İçirsən, amma normal şəkildə içmirsən. Normadan da kənara çıxırsan. İçirsən, belə, yəni içki içəni inkar deyilir də bizdə. 3 aya qırılır, 4 aya qırılır. O beynindəki o şuur altına ki, psixoloji olaraq o qədər yeridib ki, mən dükanda satılır, içirəm, içib və kimisə dava eləmirəm, kiməsə içmirəm, içki içən adamlar. Küçədə yatmıram, bugün yatmırsan küçədə, sabahlar mı yatacaqsan, 2 aydan sonra mı yatacaqsan? Yəni, bu cür inkarı da böyük bir şəkildə olur. Eyni də oyun asılısı olsun. Yəni, bu telefon. O da həmən şeydir. Dəyişən bir şey yoxdur. Daha təhlükəlidir. Daha təhlükəlidir, amma artıq siz varsınız deyə indi bəli, daha təhlükəsizdir. Çünki Mətin Addım Rehabilitasiya Mərkəzi sizin yanınızdadır. Narkotikadan, spirtli içkilərdən, oyun asılılıqlarından əziyyət çəkirsinizsə, hörməti bizə baxan izləyicilərimiz, mütləq aşağıda gördüyünüz telefonlarla əlaqə saxlayın. Əlaqə saxlayın ki, bugün orada qurtulanlardan biri də siz olasınız. Sağalanlardan biri də siz olasınız. Belə, Fərhad səndən ifa təqdim edəcəm, ardınca ayrılırıq reklam blokuna, daha sonra davam edəcəm.
Təşəkkür edirəm. Fərhad, sənə təşəkkür edirəm. Çox sağ ol, təşəkkür edirəm. Sağ ol, təşəkkür edirəm cəsarətinə görə. Vüsal bəy, sizə təşəkkürümü bildirirəm. Və sonda nə demək istəyirsən? Bax, sənə baxan o pis vərdiş asıllığı olan insanlara. Qısa bir kəlmə deyim. Yəni, bu vərdişdən əziyyət çəkənlər, bu bəladan əziyyət çəkənlər çəkinməsinlər, müraciət eləsinlər. Bir də ona əlavə eləmək istəyirəm ki, yubileyimizlə bağlı olaraq, yəni Mətin adlım Reabilitasiya Mərkəzi ailəsi adından bir nəfəri öz öhdəmizə götürüb tam şəkildə sağaldacaq. Pulsuz, sonda bir şey deyirəm. Deməli, zəng vuran izləyicilərimizin arasından biz narkomanı seçib mərkəzimizdə tam təmənnasız müalicə eləyəcəyik. Pulsuz. Sağ olun, sabahları görüşmək üzrə.